Salam, iqtisadiyyat xəbərlərini təqdim edirik. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. Azərbaycanda yeni nəsil kassa aparatları ilə dövriyyə 21% artıb. Belə ki, bu ilin yanvar-mart aylarında ölkədə yeni nəsil nəzarət kassa aparatları üzrə dövriyyə təxminən 5 milyard manat təşkil edib. Dövlət Vergi Xidmətindən bildirilib ki, bu il aprelin 1-nə qədər 87.390 yeni nəsil nəzarət kassa aparatı quraşdırılıb. Azərkosmosun nizamnamə kapitalı 23 milyon manat artırılıb. Bununla bağlı Başnazir Ələsədov yeni qərar imzalayıb. Qərara əsasən, Azərkosmosun nizamnamə kapitalı 8,14% artırılaraq 272 milyon 605 min 880 manatdan 295 milyon 605 min 880 manata çatdırılıb. Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinə tələbat kifayət qədər böyükdür. Bu məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti yayıb. Bildirilib ki, Azərbaycanla İran arasında yükdaşımalarda 2 dəfə artım var. Buna uyğun olaraq da yükləmə, boşaltma üzrə işçilərin sayı da artırılıb. Qaradənizin dibi ilə çəkilən elektrik xəttinin texniki əsaslandırması bu il bitəcək. Bu barədə Dünya Bankının Avropa və Mərkəzi Asiya İqtisadi Yenilənmə Bahar 2023 hesabatında bildirilib. Qeyd edək ki, Cənubi Qafqaz regionunu Cənub-Şərqi Avropa ilə birləşdirən Qaradənizin dibi boyunca sualtı kabel uzunluğu 1195 km-dir. Sualtı kabel xəttinin elektrik enerjisi ilə yanaşı yüksək sürətli rəqəmsal rabitənin qurulmasına kömək edəcəyi də gözlənilir. Xəzər dənizinin Azərbaycan sektorunda yerləşən Azəri Çıraq Günəşli yataqlar bloku üçün daha bir platformanın inşası başa çatmaq üzrədir. Yataqlar blokunda Azəri Mərkəzi Şərqi layihəsi üzrə quraşdırılacaq dəniz üst modul hasilat platformasının ilin ikinci yarısında təyinat nöqtəsinə göndərilməsi nəzərdə tutulur. Bununla da Xəzərdən daha 300 milyon bareldək neftin hasilatını həyata keçirmək mümkün olacaq. BP şirkəti Azəri Mərkəzi Şərqi layihəsi üzrə inşa edilən üst modul platformaya media tur təşkil edib. Azəri Çıraq Günəşi yataqlar blokuna quraşdırılacaq daha bir platforma. Çəkisi 19.600 ton olan bu nəhəng platforma Azəri Mərkəzi Şərqi layihəsi çərçivəsində inşa edilərək iyun ayında təyinat nöqtəsinə göndəriləcək. Azəri Çıraq Günəşli yataqlar bloku üçün daha bir platforma hazırlıq mərhələsinə gətirilir. Qeyd edək ki, gördüyümüz bu platforma Azəri Çıraqda Günəşli yataqlar blokunda fəaliyyət göstərəcək sadəcə 7-ci hasilat platforması olacaq və bu platforma vasitəsilə gündəlik 100 min bareldək neftin hasilatı mümkün olacaq. Ümumilikdə isə platformadan qazılacaq quyulardan 300 min milyon bareldək neft hasilatı proqozlaşdırılır. Dəyəri 6 milyard dollar olan layihə üçün indiyədək 2,9 milyard dollar vəsait xərclənib. Qalan vəsait isə platformanın dənizdə quraşdırılması və istismarına sərf olunacaq. Qeyd edək ki, aprelin 4-də Prezident İlham Əliyevin iştirakı ilə tikintisi başa çatmış bu obyekt rəsmən açılıb. Ölkə prezidenti cənab İlham Əliyevi burada qarşılamaq bizim üçün şərəf idi. Cənab prezident layihənin gedişindən çox məmnun oldu. Çünki bu layihə Azərbaycan üçün çox əhəmiyyətlidir. Bu platformanın iş prosesi digərlərindən fərqlənəcək. Çünki layihənin operatoru olan BP şirkəti fəaliyyəti dövründə ilk dəfə olaraq məhz bu platformanı məsafədən idarə edəcək. Bunun üçün platforma optik kabel xətləri ilə sahillə birləşdiriləcək. Ümumiyyətlə, platformanın idarə mexanizmi innovativ sistem əsasında avtomatlaşdırılıb. Səngəçal terminalında isə yeni idarə etmə mərkəzi inşa edilib. Platformanın əsas idarə etmə mərkəzi Səngəçal terminalında yerləşəcəkdir və operatorlar, əməkdaşlar ilkin olaraq Səngəçal terminalından bu platforma nəzarət yerinə yetiriləcəkdir. Hər hansı bir qəza zamanı baş verdikdə, xətlərin qırılması, Səngəçal terminalının platforma ilə əlaqəsi kəsildikdə, dəniz qurğularının meneceri bu platformanı buradan köməkçi malik olan sistemlərdən idarə ediləcəkdir. Platformanın inşası zamanı üst modulların tikintisinə 4400 işçi cəlb edilib. Ümumilikdə isə layihədə 8500 işçi çalışıb. Onların da 90%-dən çoxu Azərbaycan vətəndaşı olub. Hal-hazırda yoxlama və sazlama işləri 95% bitmiş vəziyyətdədir. Biz tezliklə bütün platformanı yuxarıya qaldıracaq. Ondan sonra load-out frame deyilən bir qurğu var, o qurğunun üstünə qoyacaq. Ondan sonra geri qalmış 5% işlər də tamamlanması planlaşdırılır.
Azeri Mərkəzi Şərqi Layihəsi platformasının üst modullarına neft və qaz emalı qurğuları, inteqrasiya edilmiş qazma qurğusu, qaz kompressoru və yaşayış blokları daxildir. Layihə çərçivəsində dənizin 140 metr dərinliyində mövcud Mərkəzi Azeri və Şərqi Azeri platformaların arasında yeni 48 şaxtalı hasilat, qazma və yaşayış platforması da quraşdırılacaq. Layihə həmçinin yataq daxili yeni sualtı boru kəmərləri daxildir. Bu xətlər platformadan hasil ediləcək neft və qazın Səngəçal terminalına ötürülməsi üçün mövcud Azeri Çıraq Günəşli Faza 2 sualtı ixrac kəmərlərinə qoşulacaq. Platformanın təyinat nöqtəsinin quraşdırılmasından sonra ilk neftin hasilatı 2024-cü ilin birinci rübü üçün nəzərdə tutulur. Əli Rzaev, Elçin Tağıyev, Samir Cəbbarov, İqtisadiyyat xəbərləri. Dost mərkəzləri modeli Moldovada tətbiq olunacaq. Bununla bağlı ölkəmizdə səfərdə olan Moldovanın Əmək və Sosial Müdafiə Naziri Aleksey Buzunun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüş keçirilərək fəaliyyət planı imzalanıb. Moldova və Azərbaycan arasında əmək, məşğulluq və sosial müdafiə sahəsində əməkdaşlıq üçün potensial böyükdür. Ötən il imzalanan anlaşma memorandumu da bu istiqamətdə geniş imkanlar yaradır. Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev və Moldovanın Əmək və Sosial Müdafiə Naziri Aleksey Buzunun görüşündə bu barədə məlumat verildi. Bildirildi ki, Moldova geniş sosial islahatların həyata keçirildiyi Azərbaycanla fəal təcrübə mübadiləsinə xüsusi əhəmiyyət verir. Düşünürəm ki, növbəti mərhələdə həm sosial müdafiə, məşğulluq və əmək sahələrində yeni layihələrin birgə işlənməsi baxımından, eyni zamanda mövcud təcrübələrin bölüşdürülməsi və rəqəmsallaşma, vahid pəncərə mexanizmlərimizin inkişafı baxımından bu əməkdaşlıq hər iki tərəf üçün çox faydalı olacaqdır. Biz Moldovada dost mərkəzi deməli mexanizminə uyğun bir mexanizmin yaradılması istiqamətində dəstəyimizi verəcək. Eyni zamanda sosial müdafiə və məşğulluq sahəsində rəqəmsallaşma sahəsində də dəstəyimizi biz təqdim edəcəyik. Azərbaycanın sosial xidmətlərin vahid platformadan avtomatlaşdırılmış qaydada göstərilməsi sahəsində böyük təcrübəsi var. Moldova bu təcrübənin öyrənilərək tətbiqinə xüsusi önəm verir. Dost mərkəzləri modeli Moldovada da tətbiq olunacaq. Görüşdə 2023-2024-cü illər üzrə fəaliyyət planı da imzalandı. Daha sonra nümayəndə heyəti bir saylı dost mərkəzində oldu. Mərkəzin fəaliyyəti ilə maraqlandı. Günay Bünyadzadə, Sehraç Azadoğlu, Kazım Quliyev, ASTV Xəbər. Azərbaycan Banklar Assosiasiyası ilə Mediasiya Şurası arasında görüş keçirilib. Görüşdə Mediasiya Şurası ilə banklar arasında əməkdaşlıq istiqamətləri müzakirə edilib. Qərar alınıb ki, banklarla vətəndaşlar arasında yarana biləcək kommersiya mübahisələri məhkəmə prosesinə çatmadan mediasiya qaydasında həll olunsun. Banklar və kommersiya subyektləri arasındakı mübahisələr bundan sonra daha tez və sürətli həllini tapacaq. Çünki vətəndaşlarla banklar arasındakı kommersiya mübahisələrinə mediasiya qaydasında baxılacaq. Buna Banklar və Mediasiya Şurasının birgə əməkdaşlığı imkan verəcək. Bu günlərin bank sektorunun aktivlərinin həcmi 40 milyardın üzərində və kredit portfeli 20 milyardın üzərində olduğunu və kartlarımızın sayının artıq milyonlarla ölçüldüyünü nəzərə aldığımız halda belə bir mübahisələr hər zaman olacaq. Və önəmli olan odur ki, biz bu mübahisələrin işçi qaydada çözülməsinə nail olaq və bu mübahisələr çözüldüyü zaman da müştərilərin və istehlakçıların hüquqlarının tam şəkildə qorunmasını təmin edə bilək. Bunun üçün isə həm Banklar Assosiasiyasında, həm də Mediasiya Şurasında işçi qrupu formalaşdırılacaq. Kommersiya bank mübahisələrinin sürətli həlli üçün e-mediasiya portalının yaradılması istiqamətində işlər başa çatmaq üzrədir. Portal test rejimində yoxlanılır və ay yarıma istifadəsi nəzərdə tutulub. Bu portal yaranandan sonra bankların orada şəxsi kabinetləri olacaq, müraciətlərin qeydiyyata alınması, mediasiya təşkilatının seçilməsi, mediatorun seçilməsi, işlərin keyfiyyətinə nəzarət və s. məsələlər bütün bu portal vasitəsindən həll olacaq. Bu, əslində, bankların da işini yüngülləşdirəcək kifayət qədər. Onlar fiziki dövriyyəni avtomatlaşdırmış bir dövriyyə üzərinə keçirdəcələr. Azərbaycan Banklar Assosiasiyası ilə Mediasiya Şurası arasında imzalanan əməkdaşlıq memorandumunda qeyd olunur ki, hər iki qurum ölkədə kommersiya mübahisələri zamanı mediasiya xidmətlərinin geniş yayılması məqsədi ilə növbəti mərhələdə birgə layihələr icra edəcək. Əli Rzayev, Zahir Bayramov, Antiqa Fərəcova,
İqtisadiyyat xəbərləri. Dünyanın iki əsas maliyyə qurumu yaxın günlərdə birgə iclas keçirəcəklər. İclas kifayət qədər gərgin mühitdə baş tutacaq. Tədbir çərçivəsində hər iki qurumda islahatların aparılacağı da gözlənilir. Aprelin 14-də Beynəlxalq Valyuta Fondu və Dünya Bankının birgə iclasının keçirilməsi nəzərdə tutulub. Vaşinqtonda baş tutacağı iclasda bir çox qlobal məsələlər müzakirə ediləcək. Beynəlxalq Valyuta Fondu ötən həftə açıqladı ki, bu il üçün 3%-li iqtisadi artım gözlənilir. Fondun rəhbəri Kristalina Georgieva bildirir ki, inkişaf perspektivi 1990-cı ildən sonra ən aşağı həddədir. 2030-cu ilə qədər isə orta illik inkişaf 2,2% həddində proqnozlaşdırılır. Başqa sözlə, 2020-2030-cu illər ən zəif inkişaf qeydə alınan 10 illik kimi tarixə düşəcək. Gerləmənin kökündə davamlı bir-birinə vəzləyən kataklizmlər dayanır. Maliyyə böhranları, iqlim dəyişikliyi və koronavirus pandemiyası son illərdə iqtisadi əlaqə ciddi şəkildə zəifləməsi ilə nəticələnib. Məhz bu problemlər iki maliyyə qurumunun iclasının gündəliyində yer alacaq. ABŞ-nin Maliyyə Naziri Janet Yellenin fikrincə, hər iki təşkilatın missiyasında islahat aparılmalıdır. Dünya Bankı və onun filialları iqlim dəyişiklikləri, pandemiya və münaqişələrə qarşı daha çevik olmalıdır. Biz il ərzində digər islahatları da nəzərdən keçiririk. Bunları Beynəlxalq Valyuta Fondu və Dünya Bankının payızda Mərakeşdə keçiriləcək birgə iclasında müzakirə edəcəyik. İclas ərəfəsində qurumlar hesabatlarını dərc edir. Ötən həftə hər qurum bir böyük hesabatı açıqlayıb. Yaxın iki gündə növbəti hesabatların da nəşri gözlənilir. Vüqar Ələsgərov, Mümtaz Xəlilzadə, İqtisadiyyat Xəbərləri. Kripto aktivlər üçün hüquqi baza yaradılır. Bu məsələ Böyük Yeddilik ölkələrinin may ayında baş tutacaq sammitində müzakirə ediləcək. Ətraflı sıradakı sujetdə. Böyük yedilik ölkələri kripto aktivlərin daha sərt tənzimlənməsini dəstəkləyir. Bu fikri Yaponiyanın baş naziri Fumio Kishi də səsləndirib. Bildirib ki, bu məsələ may ayında G7 liderlərinin Hiroşimada keçiriləcək sammitində müzakirəyə çıxarılacaq. Məqsəd ötən ilin noyabrında kriptovalyuta birjasının çöküşündən sonra sənaye idarəçiliyində pisləşmənin qarşısını almaq və maliyyə bazarlarını şoklara qarşı hazır vəziyyətə gətirməkdir. Kriptovalyuta sənayesi hazırda ilk istifadəçilərin əlində cəmləşib. Biz istərdik ki, bu sahəyə maraq kütləviləşsin. Böyük maliyyə institutları və hətta deyərdim mobil operatorlar da bu sahə ilə maraqlanmalıdır. Qlobal bank sistemində yaranan böhran fonunda böyük yedilik ölkələr də kripto aktivlərin sahiblərinin qorunmasına yönələn qanunvericilik bazasının hazırlanmasına zəruri hesab edir. Səbəb isə sadədir. Yaxın keçmişdə Amerika Birləşmiş Ştatlarında texnologiya və startapları maliyyələşdirən Silikon Valley ilə kripto aktivlərlə işləyən Signature Bankı müflis oldu. Əsas səbəbləri iki istiqamətdə axtarılmalıdır. Bir tərəfdən bugün maliyyə hərəkətinin tənzimlənməsi və məhdudiyyətləri ilə bağlı çox böyük çağırışlar var. Bir çox ölkələrdə bununla bağlı qərarlar qəbul olunur ki, maliyyə axınlarına nəzarət təmin edilsin. Bu məsələn bir tərəfidir. Digər tərəfdən isə son illər ərzində aparıcı iqtisadiyyatlarda pul siyasətinin xeyli dərəcədə yumuşalması, pul kütləsinin kəskin şəkildə artmasına və inflyasiya meyillərinin sürətlənməsinə yol açdı. Qeyd edək ki, kriptoaktivlərlə bağlı hazırda Yaponiyada qanunvericilik bazası, Kanada və Birləşmiş Ştatlarda isə qaydalar məcmusu mövcuddur. Bununla belə bu qaydalar ölkələri görə dəyişdiyi üçün işləyə mexanizm halında deyil. Bunu nəzərə alan İsveçrə bankları ötən ilin oktyabrında kriptoaktivlərin kommersiya banklarının fəaliyyət sferasına daxil edilməsindən ötürü normativ hüquqi bazanın yaradılmasını məqbul sayır. Rövşən Əliyev, Zaur Dadaşov, İqtisadiyyat Xəbərləri. Texnologiya həyatımızın bütün sahələrinə sirayət edib. Müvafiq qurumlar bu sahədə araşdırmalar aparıblar. Məlum olub ki, uşaq, böyük, fərq etməz. Hamımız demək olar ki, günümüzün çox hissəsini smartfonlara, planşetlərə xərcləyirik. Mütəxəssislər tövsiyə edir ki, texnologiyalardan istifadə zamanı uşaqlara xüsusi nəzarət tətbiq olunmalıdır. Sadəcə aldığın cihazlarında tədbiqlər vasitəsilə nəzarətləmək uşaq hansı saytlara girir, hansı sözlərlə maraqlanır, məsələn Google-da axtarışa verir, hansı oyunları yükləyir, tədbiqləri yükləyir, kimlə sosial şəbəkələrdə ünsiyyətdə olur. Və uşaq bilməlidir ki, öz şəxsi məlumatlarını heç kimə ötürməsin. Şəxsi məlumatları onun hansı məktəbdə oxuduğu məktəbin nömrəsi, öz telefon, öz kontakt məlumatlarıdır, tez-tez getdiyi məkanlardır. Tanımadığı şəxslərin aldığı mesajlardan
kampanyalardaki linklərə keçməsin. Çünki orada viruslar olabilir və digər tanımadığı adamdırsa o linklərə keçmək təhlükəli ola bilər. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051 511 1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Və salam, bugünlük bu qədər. Mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.